İsraildə aprelin 30-una keçən gecə Meron dağında Lag BaOmer dini bayramda baş verənlər ölkə tarixinin ən ağır fəlakətlərindən biridir. Azərbaycanlı ehtiyatda olan hərbçi, Yeni Azərbaycan Partiyasının fəal üzvü Heydər Əliyev siyasətinin və uğurlu yolun davamçısı Əzizov Mehdi Nəhmədoğlu Cəlləbad rayon Kürdlər kənd sakini İsraildə baş vermiş ağır fəlakətlə bağlı dərin hüzünlə başsağlığı verərək İsrail xalqının kədərinə şərik olduğunu bildirib. İsrail xalqını salamlayıram və İsrail xalqına olan dostlarımızı və yaxınlarımızı salamlayıram. İsraildə Meron dağında çox sayılı insan tələfatı ilə bağlı onlarda Allahdan rəhmət diləyirəm, yaxınlarına səbir diləyirəm, başsağlığı verirəm. Mən və Azərbaycan xalqı və bizim ailəmiz orada ölənlər və dünyasını dəyişənlərlə bağlı matəm saxlayırıq və onların yaxınları ilə bərabər onları itirdiklərimiz üçün acıyırıq. İsrail xalqı bizim çox yaxın dostumuz və strateji müttəfiqimizdir, dostumuzdur. İstənilən bir sahələrdə bizlə bərabər gedirlər. Misal üçün 44 günlük vətən müharibəsində İsrail xalqının bizim yanımızda necə olduğunun şahidi biz olduq. Mən hadisəni eşidən vaxt dərhal çox pis oldum, üzüldüm və İsrail xalqına birbaşa başsağlığı verdim və orada dostum Benzionla əlaqə saxladım, telefon əlaqəsi və ona xahiş etdim ki, orada dünyasını dəyişənlərin yaxınlarına Azərbaycan xalqının adından və bizim adımızdan başsağlığı verəsiniz. Allah orada dünyasını dəyişənləri rəhmət etsin. Ruhları şad olsun. Biz burada matəm elan etdik İsrail xalqında, orada Meron dağında dünyasını dəyişənlərə görə və şamlar yandırdıq və onların ruhlarına dualar oxuduq. İsrail və Azərbaycan dostluğu əbədi olacaq. Dünya belə dağılmış olsa da, çünki biz onlarla birlikdə güclüyük, onlarla bizim dostluğumuz və əməkdaşlığımız çox gözəl alınır. İsrail xalqında dünyasını dəyişənlərə Allahdan rəhmət, ruhları şad olsun. Qoy uca yaradan onların ruhlarını cənnətə aparsın. Allahdan onlara səbir və bu acı faciəni Allah tez bir zamanda onlara əzizləri ilə əvəz etsin. İnşallah İsraildə görüşüb və onların ruhlarına dualar oxumaq ümidi ilə. Çox sağ olun İsrail xalqı, var olun. Allah sizi həmişə bu dünyada var etsin, çünki İsrail xalqı sülhü sevən bir xalqdır, bir dövlətdir. İnanıram ki, dünyanın sülh üzərində qurulmasında və sülhlə inkişaf eləməsində İsrail xalqının payı çox olacaqdır. Allaha əmanət olun, sağ olun.